Erməni tankları öz artilleriya bölmələrinin atəşinə məruz qalıb. Editor TV Azərbaycan Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, düşmənin 3 tankından ibarət tank kolonu gecə vaxtı Xan kəndindən çıxaraq ön xəttə doğru irəliyib. Lakin ön xətt bölmələrinə çatmadan zirehli texnika kolonu öz artilleriya bölmələrinin atəşinə məruz qalıb. Məlumatlara görə, dəqiq zərbə ilə bir tank ekipajla birlikdə tamamilə məhv edilib, qalanları isə sıradan çıxarılıb. Əli Abuzər, Editor TV.